taraflı. Naxçıvan Muxtar Respublikasında yeni avtomobil zavodu açıldı. Gəlin müxbirimizin reportajına baxaq. Salam, Naxçıvan Avtomobil Zavodu ilk avtomobilini konveyerdən buraxdı. Müsahibimiz zavodun baş mühəndisi Əbədabə müəllimdir. Naxçıvan Avtomobil Zavodunun istehsal etdiyi avtomobilin adı çox qısa və konkretdir. Konkret necədir? NAS, Naxçıvan Avtomobil Zavodu. Olar baxın. Əbə, niyə olmur? Niyə gəlmirsən bə? Get bax da, əbə. Əbəd abi, mən maşın niyə xoddam? Əbə, bəyaqları demədim ki, maşının adı NAS-dir. NAS eləyir də, əbə. İndi bax. Əbə, niyə xoddam vursan? Niyə NAS eləyirsən? Xoddan da, əbə. Moyka yaparacaqam səni. Gördüyü, pola barı. Çox gözəl, Əbəd abi, mən. Sizin istehsal edəliyiniz maşında parkovka eləmək üçün Parktronik var. Parkli? Niyə yox? Parkli. Əbə, göstər görürüm, bu nəsələ parkovka eləyir. Ver, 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 biraz sağa, biraz sağa. Eş, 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 dala, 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 hoppa. Yaxçıdır. Gördüyü, bu da maşının üstündə verilir. Tez otu maşını. Bəs maşının magnitofonu var? Magnili. Magnili. Əgə. Göstər görürüm, bu magnili nətər işləyir. Пусть всегда будет солнце, пусть всегда будет небо, пусть всегда будет мама, пусть всегда буду я. Добе. Бәрзет. Бұда машының пионер магнитофонуды. Бұда машының ішінде верілді. Кет, отыр машында, шитін дүз алтында. Бәс машының багажы неге бар? Багажы, божгілі. Божгілі. Бұна бар. Bunun nəyi bagajdır? Bu ki, insandır. Əbə, bu, adi insan dəyər, qardaş. Bu, bizim kəndimizin bir nömrəli işverəndir. Lüboy adamı elə bagaja qoyar ki, heç ruhun da intiməz. Bu da maşının dalında verilir. Kesatı maşının dalında içərdəkləri bagaja qoymaq. Bəs siz maşının təhlükəsizliyi sistemini necə təmin eləmişsiniz? Airbag, paduşqalar var? Əbə, niyə yoxdur? Əgə... Nədir, əbik? Abik yox, əbəd abik. Əbik, buna bax. Bu da maşının paduşkasıdır. Oturursan bu bıçağında. Avariya olsa, bu paduşka səni udardan qoruyur. Hələ bu parasın. Bu paduşkanın bir dənə də parduruşkası var. Qamaz. Amma o səni də qardaş. Əgə... Keç otur maşında. Əbəd abi, mən bəs birdən udar vaxtı paduşka açılmadı, onda nə? Biz bunu da nəzərə almışıq, paduşka açılmasa, Naxçıvan Avtomobil Zavodu maşının içində bir dənə də molla verir. 34 dəfə hacı. Bismillah, 35 dəfə. Laf yaxşı. Keç görün bura. Bala, əbə kəlimə şəhadətini bilirsən? Yoo. Əbə Naxçıvandan maşın alırsan, kəlimə şəhadəti bilmirsən. Hacı. Mən ölüm, keç oturub maşınında, sonra örgə edərsən. Bismillah. Bu da maşının içində verilir. Əbəd abi, mən və sonuncu sualım. Sizin istehsal elədiyiniz maşın 100 kilometrə nə qədə yeyir? He? Maşın nə qədə yeyir? Əbəd, bəyaqları demədim ki, maşının adı NAS-dir. Demədim ki, maşın Naxçıvanlıdır. Naxçıvanlılar isə heç vaxt, heç kimin qabağından yemir. Yemir. Əbəd, bunun... Nav bilisin də düzəldin, abə.